Xocalı. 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 Mən Xocalıyam. Duz bastılar yarana. Layla, Xocalım, Layla. Düşdün güllə borana. Layla, Xocalım, Layla. Namərdi kim çağırdı? Göydən ölüm yağırdı. Dillən demək ağırdı. Layla, Xocalım, Layla. Kaş sağ olaydım, yəni görərdim də biz necə, o deyirib əfsanəvi bir insan. Yəni onu hamı danışır, yəni belə o deyilib çox maraqlı olur ki, niyə, yəni mən niyə görməmişəm, mən də görmək istəyirəm. Deyirəm kaş həmişə yuxuma gəl, yəni Allaha dua eləmi deyirəm, yərəb yuxuma gəlsin, yuxumda görüm. Çoxu qorxmuydu həqiqətən, yəni elə bir hadisə idi ki, hamı bir-biri bitirmişdi əslində. Həmişə valideynlərimiz bizə Xocalı ilə bağlı çoxlu məlumatlar verir. Belə ki, Xocalıda çoxlu şəhidlərimiz olub, iskinlərimiz olub, girovlarımız olub. Yəni bunlardan demək olar ki, bizim yaxınlarımızın əksəriyyəti təşkil edir. Biz gənclər bugün Xocalı deyəndə o Xocalı sakinlərin dediklərindən, yəni onların danışdıqlarından qəlbimiz sızıldayır, ağır verici bir hisslər keçirdirir. Atamın ancaq kəndi müdafiəsinə dayanıb, heç anam gildən tınavar ki, xəbər olmayıb, necə çıxıb. Bir çox yəni, milli qəhrəmanlar, yəni məsələn, Əli Faciyevdir, Tofiq Hüseynovdur, Füzulur İslamovdur, bu kimi yəni, milli qəhrəmanlarımızın orada göstərdiyi yəni, şücayətlər göstərdiyi, yəni geokliklər var idi, eşmişəm. Xocalı soyğunundan sonra anamın Xocalıya aid, faciəyə aid, oranın və ya faciəsi yox, gözəlliyinə aid yəni, şeirləri yarandı. Anama park tanış edir və Stalinin dostudur. Bu yaxınlarda bir toramışlar yetmişdi. Qucaqladı məni, ağladı. Yəni daimi adı çəkəcəcəm. Xocalı bizim yaramızdır, qəlbimizin dərinliyindədir. Lakin biz bu yaradan sızıltıdan, ağrıdan bükülməməliyik. Biz bu yaradan ilhamlanıb, elə prezidentimizlə, ilhamımızla da irəli baxmalı, torpaqlarımızı geri qaytarmalıyıq. Ruhla, arxayla, bir-birimizə dəstəklə.